sizdən. Cəmaət fermasını aparır. Rəyli 3 metr buradan yol tökmürlər. İlqar Abbasovun adamları da buradadır. Pülhan müəllim, sonra Ceyhun müəllim hamısından xəbəri var. Nə səbəbə görə bizim yolumuzu düzəltmirlər. Aparıb fermasını düzəltdirə bilir. Magistralni yolu düzəltdirə bilmir. Xahiş edirəm sizdən bizlə əlaqə saxlayın. Çəkiliş zamanı qaçdılar, gizləndilər ki, özləri düşməsin. Xahiş edirəm sizdən bizim bu video görüntüyə cavab versin bütün qurumlar. Xahiş edirəm sizdən. Əlil adamam, ikinci qrup əlil, bax düzəltmir. Nə səbəbə düzəltmir? Buradan ölçüb aparıb adamın için düzəltdirir. Niyə görə? Heyvanın ayağın yerin altını düzəltdirir. İkinci kod o yandan dolarda. Xahiş edirəm sizdən bu çəkilişi yayın, paylaşın, hamı da baxsın. Dövlət qurumlarından, İlqar Abbasovun işçiləri hamısı gəlib bax buralara. Şirvan şəhər Çılpaqlı qəsəbə sakinləri etiraz edir. Rayonun rəhbərliyi dövlət hesabına öz fermasına yol çəkdirir. Əhalinin qayğısına qalan yoxdur. Bunları iddia edən Media TV Az Media qrupuna müraciət edən Çılpaqlı qəsəbə sakinlərini təqdim edirik. Qarşı tərəfi dinləməyə hazırıq. Bezmişəm mən uşaqların paltarın yumaqdan, gəlin yumaqdan, ondan sonra palçıqlı paltar yumaqdan düzəltsinlər də yolu. Bir də körpə uşaqdır. Birinci sinif, ikinci sinifə gedir. Ana dalında aparır o uşağı. Palçığa görə. Gəlin yolumuzu çəkin. Bizə köməklik edin. Biz neyniyək? Başın işıqlarımızı biz də cəmaat... İşıq dirəkləri hazır, işıq dirəkləri var. İşıq dirəkləri var. Biz demirik gətirin bura dirək bastırın, işıq çəkin, yox. İşıq dirəkləri var. Hər birinə bir dənə projektor qoysunlar. 14 dirəyə işıqlandırma lazım. Hər birinə bir dənə projektor qoysunlar. Necə ki o izə, dəmir onun o izinə orada elə düzüb, burada eləcini eləsin. Bir dənə xahişimiz oldu, başqa heç nə. Bir onu bilsin. Bizim həm xahişimiz, həm tələbimiz. Ondan irəli gəlir ki, ancaq bizim dərdimiz, səlimiz bu yoldur, işıqlanmadır. Bu zibillidir, bu zibili də komxoz gəlir. Arada yadına düşənə gedirsən, qırğınlıq salırsan, sonra gəlirlər, 5-6 lapatka atırlar, maşına aparırlar, qalan qaldı burada. Yenə bu zibilliyə də baxan yoxdur. Bu yaxşı ki, burada bırıq var idi, gəlmişlər, akalarda gəlmişlər, burada bırıq işləyirdi. Buranın iyi zadı vururdu onlara, onlar gətirdilər, burada böyle düzəltdilər. Ki zibilxana düzəltdilər ki, bu zibili yığın onun içərisinə. Zibil də vaxt atılmır. Başa dönüm, biz də deyirik ki, biz səliqəli çıxaq da, evimizdən çıxanda, bir ayağımız batmasın palçığa, işıqlanma olsun. Mən Mirzo Versən Ərsuyenoğlu. Xahiş edirik ki, bu bizim yollara asfalt döşəsinlər, işıq çəksinlər. Yəni ki, palçıqdan yerimək olunmur. Uşaqlar məktəbə gedə bilmir, yağış olur, yəni çölə çıxmalıdır, maşına minməlidir. Xahiş edirik ki, bir də baxsınlar da, yəni hökumətin pulunu hökumətə xərcləsinlər də bu cəmaata da. Buradan haber etsinlər, nə boyda şeydik. Yəni çox xahiş edirik ki, gəlsinlər, bir də baxsınlar. Çoxdandır, yəni bu yollar cəmaat öz hesabına, nə bilim, yığışıb qum tökürür, neyinir. Gələnsinə, yəni ki, indiki vaxtda, 21-ci əsrdə belə bir şərait. Məsələn, mən maşını yuyub təmizləmişəm, çıxmışam çölə, indi toz torpağa batacaq. Məcburam ki, 500 manat aparıb verəm moyqaya, yuduzduram təzədən.